Salam əziz tamaşaçılar, əziz Xural televiziyasının izləyiciləri. Bugün çox həssas, çox maraqlı və gündəmdə olan, eyni zamanda da bu hadisələr qurulğanında prioritet mövzu edə bilmədiyimiz bir məsələdən danışacaq, həbsxanalardan danışacaq. Çünki biz zaman zaman həbsxanalardan, həbsxanalarda olan dustaqlardan, məhkumlardan, həbsxanada baş verən qanunsuzluqlardan, penitensiar xidmətin rüşvət piramidasından və dəhşətli rüşvət piramidasından zaman-zaman danışmışıq. Oralar elə bir yerdir ki, elə qonağımız da Şəmsiyyə bəylər qızıdır. Biz zaman-zaman Şəmsiyyə xanımla bu mövzuları müzakirə eləmişik. Bir kitab yazmışdı, yadımdadır. İnsanlığın itdiyi məkan. Mən həbsxanada həmişə Şəmsiyyə xanımın o kitabını xatırlayırdım ən gənc zamanlarda. İnsanların itdiyi məkan. Mən də oraları dirilərin qəbristanlığı adlandırıram. Və elə düşünürəm ki, orada dirilərin qəbristanlığı. Sanki o dünyadan baxırsan cəmiyyətə, hər kəsin unutduğu, hər kəsin xor baxdığı, hər kəsin yuxarıdan aşağı baxdığı, artıq bitdi, artıq batdı. Artıq bir də geri dönüşü olmayacaq fəlsəfəsinlə baxırlar. Çox qəribə bir fəlsəfəsi var həbsxananın və orada havada tuldu, orada başını o qarmışqa deyilən şeydən çıxardıb o bir əlçim hava udmaq da tuldu, orada insanın yanına gəlmək də tuldu, orada ən yüksək adın sanın olsa belə orada qapıda yanına gələnlərdən pul tələb eləmək, rüşvət tələb eləmək, pulsuz heç bir şey eləmək oraların qaydasıdır. Biz penitensiar sistemdə və Azərbaycanın cəzaların icrası məcəlləsində çox kardinal dəyişikliklər eləməliyik. Mən bunu həmişə danışmışam və bizim ömrümüzün ən prioritet məsələlərindən biri də o dustaqların həyat şəraitinin, görüşlərinin, telefon evlə, telefon əlaqələrinin düzəldilməsi olmalıdır. Hələ o vaxtdan Avropa Şurasından müqavilələr var, Skype işə keçməli idi. Hələ biz gözləyirdik ki, Skype olacaq, biz evimizlə Skype ilə danışacaq. Yəni, bu qədər ağır bir durumu var həbsxanaların. Eyni zamanda qadınlar da bu cəmiyyətin həssas təbəqəsidir. Mən hər zaman o tələbləri həmişə eləmişəm ki, Prezident tez-tez əf versin, qadınlara şamil olunsun. Ümumiyyətlə, qadınlar niyə həbsxanada olmalıdır ki? Çox ağır və xüsusilə ağır cinayət törətməyən qadın niyə həbsxanada olmalıdır ki? Hətta o qadınları belə, indi elektron bilərziklər var, onunla azadlığa buraxmaq olmazmı? Ümumiyyətlə, keçən ildə heç deyəsən əf verilmədi, yoxsa bir dəfə martda verilmişdi mi? Və bütün bunların hamısını hörmətli Şəmsiyyə xanımla müzakirə eləyəcəyik həbsxanaları unutmamaq naminə. Necəsiz Şəmsiyyə xanım? Təşəkkür edirəm, yaxşı olasınız. Siz necəsiz? Çox sağ olun, çox sağ olun, Allaha şükür. Əlaqələr varmı yenə? Əlaqələr var, danışdınız, duyğulandırdınız məni. Mənim yadımdadır, siyasilərdən biri həbsdə olanda mənə bir məktub yazmışdı. Yazmışdı ki, mənim yaşamağa ümidim öldü, bir deyən olmadı, başın sağ olsun. Yəni, ora elə bir yerdir ki, bütün ümidlər, bütün yaşıl işıqlar hamısını sönmüş sağlısı. Mən sizin məktublarınız var mənim gündəliklərimdə. Bəli. Çoxunu qeyd eləmişəm. Sizin məktublarınız da məndə durur. Hə, bəli. Elə o ovqatda yazırdı səmişə. Bitdi artıq, batdı artıq. Olmayacaq, gitməyəcək. Hə. Mən həmişə yazırdım ki, Şəmsiyyə xanım, həyat yenə optimist də var. Olun. Optimist olun, mübarizə aparın. Biz o günləri yenə görəcəyik. Biz indi oturmuşuq, müzakirə edirik və o günləri yaşayan qadınlar indi də var, o günləri yaşayan günahsız məhbuslar var içəridə, siyasi məhbuslar var içəridə və Allah onların hamısının qapısını açsın və mən doğrudan da ən həssas yerlərimdən biridir və mən həmişə prezidentə müraciət eləmişəm. Qələbə günlərində müraciət elədim ki, hər rayonun işğaldan azad olunduğu gün bir 50 nəfərlik, 30 nəfərlik, bir 100 nəfərlik əf verin. Çox təəssüf olmadı, yeni ildə əf olmadı. Necədir durumlar içəridə? Orada bir əvəz var idi. O qadınlar həbsxanasında o bir
tiranlıq edən, o yenə yerindədir. Bəli, əvəz yerindədir, əvəz Novruzov yerindədir, çox təəssüflər olsun ki, mən bu arada, yəni əvəz Novruzov həbsxanadan çıxan qadınları öz, yəni o qartal caynağında saxlamaq şərti ilə ki, danışmayın, gedin Şəmsiyə dedi, siz gedin onun əleyhinə danışın, onlar da orada, burada, bəli, orada, burada, adda, budda azan, nə bilim, aidiyyatı olmayan, və sizin də, mənim də yaxşı tanıdığımız, ictimai mühitdən də yaxşı tanıdığımız insanlar var ki, onları mənim üstümə qaldırmaq istədilər, alınmadı. Bilirsiniz, yalan ayaq tutur yerimir, cəfəngiyyat. Niyə? Mən nəyi pis dedim? Füzuli nə deyib şair sözünü? Ay zalim, mən nəyi düz demədim ki? Nəyi düz demədim, Əvəz Novruzov? Elmira Nəsrullayevanı şizoda döydün, protezini qırdın. Elə vəziyyətə saldı ki, bütün bədəni, qadının bədəni gömgü, ağzını belə çənəsini tutmuş vəziyyətdə. Mən onun qızınla da danışmışdım. Bəli, siz də qızı ilə danışmışsınız. Səsi də məndə olmalı. Və bəli, Elmira Nəsrullayeva tutaq ki, indi oranın dili ilə desək, jargon ifadələrdən uzaq olmuş olaq. Bir toçka verdilər Elmira Nəsrullayevaya, susturdular Elmira Nəsrullayevanı. Çıxdı. Bilirsiniz faciə nədir? Yox. Orada toçka verdi. Bəli. İçəridə? Bəli. İçəridə də toçka var. Bəli, bəli. İndi deyəcəm, gəlirəm. Allah Allah. Siz təsəvvürünüzə gətirin. Aygün Əliyeva var idi, bir Aygün xanım. Namaz qılırdı. Namaz qılırdı. Bu qız, bu qıza deyirdilər ki, bunun ruhi çatışmamazlığı var. Əslində bir ruhi çatışmamazlıq deyildi. Bu qadının qaynatası zorlamaq istəmişdi. Bu müqavimət göstərmişdi. Qaynatanı vurmuşdu, ona görə həbs olunmuşdu. Və üç uşağını əlindən alıb vermişdilər uşaq evinə. Bu qız orada Allaha tapınıb namaz qılırdı da. Yəni, orada namaz qılmaq sizlərdə bir başqadır, qadınlarda bir başqa olur. Yəni, namaz qılmaq qadağadır otaqlarda. Yasaqdır. Namaz qılan cəzalandırırlar. Məscid var. Məsciddə qılmaz. Məscid var. Məscid var. Məsciddə də idarə eləyən elə normal adam olmalıdır ki, Azərbaycanda dinin başında duran necədirsə, həbsxanalarda da məscidin başında duranlar o cürdür. Yəni, çox faciəli bir şeylər yaşanır. Bu qızı, o qız konfliktdə olur orada olan idarə eləyənlə, məscidi idarə eləyənlə məscidə düşmür və faciələr yaşayır. Otaqda namaz qılanda gəlib bunu tutub, sürüyürlər. Yaşayış sahəsindən, namaz qıldığı yerdə tutub, yaşayış sahəsindən, istisalat sahəsinə sürüyürlər. Allah, Allah. Və bu qızı döyürlər, döyürlər üstünə də bir vedrə soyuq su tökürlər. Allah Allah. Və bu vəziyyətdə ağzından qan axa-axa aparıb atırlar cərimə tədqiqatxanasına. Və qız çıxır, mən bar-bar bağırdım, yazdım öz səhifəmdə, Natiq Adilovun verilişində toxunduq bu mövzuya və dərhal məni çağırdılar, yenə eyni ifa. Getdilər, Aygünün üstünə penitensiar sistemindən 2 dənə inspektor göndərdilər, Aygünə istehsalat sahəsində divarlarda rəsim çəkməyi verdilər, toçka, o da toçka. Aygün dedi ki, mənə heç bir işgəncə olmayıb, məni vurmayıblar, məni döyməyiblər. Halbuki oranın zabiti mənə zəng edib, deyir ki, Aygünü öldürdülər. Bak, bu da bir problem. O xof mühitini, o xof mühitini, o diktatorluq mühitini ortadan qaldırmaq lazımdır. Onlar var, bəli, orada o işgəncələrin qarşılığında insanların hüquqlarını müdafiə edirsən, insan gəlir ki, qırdış, elə bir şey yoxdur. Sən mənim işim, məsələ, qarışma və niyə deyibsən, işləri düzələndən sonra. Əslində o qanunun, mən niyə deyirəm, islahatı olmalıdır. Görünməyən tərəfləri. Hə, həmin o tip adamları və o tip mühiti ortadan qaldırmaq lazımdır. Siz adamı tutubsunuz, əvvəllər Sovetin vaxtında nə deyirdilər? İslah, əmək müəssisələri. Məhz, koloniyalar. Qanunun mahiyyəti nədir? Adamı niyə tuturlar? Niyə həbs cəzası verirlər? Səni islah etmək istəyirlər. Cəmiyyətə faydalı bir insan kimi dönməyini istəyirlər. Amma bu qorxu mühiti, bu xof mühiti insanı normal eləməz ki. Deməli, orada olduğumuz zaman kəsində Allah rəhmət eləsin Gözəl xanımı qəni-qəni. Gözəl xanım da nə qədər cəhd elədim, mən də nə qədər cəhd elədim, hələ orada biz olanda bizdən çəkinirdilər deyə bu qədər abartmırdılar. Yəni, biz gələndən sonra təsəvvürünüzə gətirir ki, görün nələr oldu. Telefonun 5 dəqiqəsi, Əvəz bəy, əlavə telefonun 5 dəqiqəsi 3 manatdır.
Halbuki kişi ceza çekme müəssisələrində yəni 5-10 dəqiqə, 15 dəqiqə 1 manatdır. Bizdə 15 dəqiqə 1 manat. 1 manatdır. Hə. Amma indi qadın ceza çekme müəssisəsində bu faciədir. Zəng eləyirlər, ağlaya-ağlaya deyirlər bu şeyə, qurban olun, bunu işıqlandırın deyirlər. Və deyirlər, nə olar bizim adımız çəkilməsin, bizə işgəncə verəcəklər. Bizə işgəncə verəcəklər. Bizi hansısa Problemiyadan gələn, penitensiyar sistemindən gələn adamın qarşısına çıxardacaqlar ki, denən şəmsiyə yalan deyirdi. Yəni, bu faciə ilə yaşayırlar, üz-üzə qalırlar, insanlar qorxurlar. Belə də qınamıram, başa düşürsünüz, danışmaq hüququ olmayan adamlardır sanki. Qınamaq da olmur, təbii ki, informasiyalar da gərək bizə. Gələn 100 manatdan 15 manat götürürlər, Əvəz bəy. Orada 100 manat nəyə gəlir? Telefon pulu telefona gəlir. 100 manatdan 10 manat götürürdülər Kürdəxanada, ona bir. Burada 100 manatdan 15 manat götürürlər, 200 manatdan 35 manat götürürlər, 300 manatdan 50 manat götürürlər. Yəni bu cür münasibətlər sistemiylə hara gedəcək? Görüş də pulludur, eləmi? Görüş də pulludur. Ən aşağısı 20 manat verməlisən girəndə. Amma qoy deyim belə də, yigidi öldür haqqını yemə. Fariz Abdullayevin vaxtında belə deyildi, 5 manat idi. 5-10 manat. Bu kimdir təzə gələn? Təzə deyəndə yəni Vaqif, pamoyim, Vaqif İsmayılov deyəsən. Hı. İli Cəfərov, İli İsmayılov. Sizdən sonra gəlib də. Bəli, yəni. Bəli. Mən onu görməmişəm. Mən onu görməmişəm. Amma yəni siz təsəvvürünüzə gətirin, içərdən sədalar gəlir ki, Farizin ölənlərinə rəhmət oxuyuruq. Düzdür, duşlar qoyuldu, müəyyən yeniliklər aparıldı, yeməklərdə müəyyən fərqlər oldu. Amma işgəncə faktoru qalır. Yəni, bir məhkuma, bir zabitin dinivalnisına yaşıl ışıq yandırırlar, ona hər şey olar, hər zaman yunmaq olar, hər zaman yemək yemək olar, harada istəsə orada yemək yiyə bilər, amma digər insanlar sanki əsarətdə saxlanırlar. Bir dənə müavin var idi orada, Sevda Zamanova. Bu Sevda Zamanovanı o həddə çatdırdılar ki, necə ölüm həddinə çatdırma var, ha? Bax, Sevda Zamanovanı ərzə yazıb təqaüdə getmək həddinə çatdırdılar. Ki, axır dedi ki, da bu həçməçlikdir, mən idarə eləyə bilmirəm, mənlik deyil, mən gedirəm. Yəni, psixoloq var orada, Zülfiyə İbrahimova, dəstə rəisi var, Lamiyə Əliyeva. Bu adamlar, bilirsiniz necə, dəyməmə, dəyməyim sən prinsipi ilə yaşayırlar və işləyirlər. Yaxşı adamı da qova-qova namərd eləməyə çalışırlar. Yəni, orada yaxşı olmaq olmaz mı? Orada, məsələn, mən xarakterizə eləyirəm. Fevral ayının 16-sı Lamiyə xanımın ad gündür. Mən buradan onu təbrik edirəm. Çox gözəl, çox kübar bir qız. Çox kübar. Əsli Neftçalalıydı, çox normalda. Yəni, bu tutaq fərqli olan insanlara bir fərqli münasibətlər qoyulurdu da. Ziyalıya, gözələ gözəl bayramlı kimi, Şəmsiyə, Şəmsiyə bəylər qızı kimi, digər Leyla Tahirbəyevaya, Leyla Tahirbəyeva kimi. Arzu Bağırzadəyə, Arzu Bağırzadə kimi. Yəni, ziyalıya öz qiymətinin və dəyərinin ölçüsü verilirdi. Amma hamıya bir gözlə baxıram demək düz deyil. Hər ayın öz dili ilə danışmaq lazımdır. Necə sən mənə eyni gözlə baxa bilərsən ki, nəvəsini Rusiyada öldürüb, orqanlarını çıxardıb, daxilinə narkotika doldurub gətirən qadınla mənə necə eyni baxa bilərsən? Nə danışırsınız? Elə şey də var. Bəli, qadın olub orada 15 il günə gün yatıb. Digər, körpə uşağı 12 yaşında qız uşağını oğurlayıb qonşusundan 5000 tələb eləyib və 5000-i verməyəndə qızı qiymə-qiymə doğrayıb, sandığa yığıb, üzr istəyirəm, üzüm ayağızın altına. Həmin sandığı kravatın altına qoyub, kravatın üstündə intim münasibəti yaşayan qadınla məni necə eyni tuta bilərsən, gözəl bayramla necə eyni tuta bilərsən? Allah Allah. Yəni, bilirsiniz, qatı cinayətkarlarla pula görə, saxta sənədə görə, sosial məsələlərə görə tutulan insanları eyni kateqoriya aid edib eyni cəza çəkmə müəssisəsində saxlamaq olmaz. Bu özü bir təzaddır. Bu bilirsiniz nə eləyir? Heç bir islah yoxdur. Heç bir islahdan söhbət gedə bilməz Əvəz bəy. Əksinə, bu növbəti cinayətin meydana gəlməsini ortaya qoyur. Pulla gələn narkotika satmaq öyrənir. Narkotika satmaqla gələn adam öldürmək öyrənir, cibə girmək öyrənir. Yəni, orada çıxan islah olmur da. İslah olmur, islah yoxdur. İslah növbəti
islah növbəti qisas hissiyle yaşayırsan ki, çıxıb intiqamımı alacağım. Normal adam da cinayetkara çevrilir. Bəli, tam normal adamı cinayetkara çevrilə bilir. Və onların qadağanın içərisində qoyduğu qadağalar insanları bezdirir. Nane olmaz, reyhan olmaz, kökötü olmaz, darçın olmaz, mixəy olmaz, hil olmaz. Ay, qadın cəza çəkmə məsələsində gül olmaz. Nə deməkdir bu? Niyə olmaz? Nə bilim, niyə olmur? Qarpız olmaz. Yəni bu məhdudiyyətlər qanunla yasaq olmayıb, həbsxana daxilində onlar məhdudiyyətlərə girmir. Yəni yazılmayan qanunlar. Yəni onlar insanları uşa bezdirib özündən. Məsələn, 15 il cəza çəkən adam bilmir qarpızın adı nədir. 15 ildən sonra qarpızın nə olduğunu unutacaq. Çox maraqlı bir şeylərdir. Hə, var, mən məsələ, bizim müəssisələrdə məsələ yarpaq dolması olmazdı. Kələm dolması olmazdı. Yaxşı, onu başa düşdük ki, içində narkotika qoyub keçirə bilərlər. Olmazdı. Hətta xaş olmazdı. Narkotika qoyub. Xaşın da sümüyünə nəsə qoyub keçirə bilərlər, anladıq. Və ya sümükdən silah kimi istifadə edə bilərlər. Hə, onu da anladıq. Bəs yaxşı, bu anlaşılmayan şeylər var axı. Çayda, nə bilim, nə də, daşında, hə, müxəkkdə. Onlar ancaq qadın cəza çəkmə müəssisəsindədir. Olmaz ki, olmaz. Fariz Abdullayevin qoyduğu qadağadır və bu qəbildən olan qadağa Əvəz Novruzovun ifasında davam edir. Kimi də görür, deyir ki, Şəmsiyə deyin ki, mən də Qarabağlıyam, o da Qarabağlıdır. Nə istəyir məndən? Qarabağlılıq əhəmiyyət kəsb eləmir. Əsas insan olmaq lazımdır. Nə eləmək olar? Valla, ölkə başçısına da müraciət eləmişəm. Dəfələrlə, Gözəl xanım da müraciət elədi, xarici təşkilatlara da müraciət eləmişik, Beynəlxalq Qırmızı Xaç Cəmiyyətinə də müraciət eləmişik, sonra indi bu yaxınlarda mən ömürlük həbsdə bir oğlan var, heyf o sevgiyə, o məhəbbətə mahnısını ifa eləyən oğlan təsadüfi qəza nəticəsində, qəzanın içində qəza eləyib ömürlük veriblər. Ömürlük? Bəli, ömürlük. Yəni, onun azad olunması ilə bağlı da prezidentə müraciət eləmişəm. Digər müraciət elədiyim insanlar da var. Çox təəssüflər olsun, çox-çox təəssüflər olsun ki, əf fərmanı ildə 2-3 dəfə imzalanırdı son illərə qədər. Son 3 il ərzində ildə 1 dəfə imzalanıb. Keçən ildə ümumiyyətlə 65 yaşından yuxarılar nəzərdə tutuldu pandemiya dövründə. Orada imzalandı 173 nəfərdən ibarət və əlavə olmadı. Yəni, biz gözlədik ki, əlavəsi də olacaq, əlavə əf olmadı və bu ildə artıq martdan 1 il keçib də. Yəni, martdan sonraki bayramların heç birisində imzalanmadı, bu ildə yeni ildə də imzalanmadı və martda da gözlənilmir, elə bilirəm hələ ki. Çünki gündəmdə yoxdur. Gündəmdə yoxdur, yəni iclaslar olmur, komissiyalar olmur, o baxımdan da düşünürəm ki, hələ yoxdur. Amma ən azından böyük bir amnistiyanın, o illər uzunu deyilən Elçi bəyin hakimiyyəti zamanında verilən qızıl amnistiyaya ehtiyac var və çox böyük ehtiyac var. Qızıl amnistiya, heç olmasa qızıl amnistiya olmasın, amma normal bir amnistiya olsun, ağır cinayətlərlə sanılır. 2 ay qalmış cəza müddəti yox da, 2 ay qalmış cəza müddəti yox. Heç olmaya ağır və çox ağır cinayətlərə şamil olunsun. Belə bir əf, belə bir amnistiya tətbiq eləmək olar, bütün işlərdən 3 il çıxılsın, bütün məsələ. Bütün işlərdən 2 il çıxılsın, inanın. Lap 1 il çıxılsın. 15 il, 16 il, 20 il cəza alan dustaqlar var ki, 6 ay da onun içindən çıxanda sanki üstündən bir dağ götürürlər. Sanki üstündən dağ götürürlər. Həbsxanada hər gün bir əsrə bərabər. Bəli. İndi bunu biz yaradıcı adamlar, məsələn, mən sabahdan axşama oxuyurdum, özüm o qədər plan qoymuşdum ki, oxuyurdum, yazırdım, yazırdım, oxuyurdum. Bir də baxırdım, gecə saat 12-dir, yox, mənim hələ oxumalı, deyək ki, 100 səhifəm var, mən onu da oxumalıyam. Belə bir. İndi bizim üçün biz vaxtı öldürmənin yolunu bilirdik, tutaq ki. Məktub yazırdıq, gündəlik yazırdıq, kitab oxuyurduq, biz bu yolu bilirdik. Amma insanlar var, bunun hamısı yazıcı deyil ki, orada həbsxanada elə insanlar var ki, o siz demiş, qəzanı, müğənni olub o, qəza içində qəza eləyəndə niyə ömürlük verirlər ki? Yəni, hansısa 6 saylı koloniyada səhv eləmirəm, cəza çəkirmiş, orada bıçaqlaşma olub və əlindən xətat çıxıb, öldürüb, dostunun anasını söhüblər, öldürüb oğlanı, iki nəfər.
elə bir avtoqəza ilə gedib içəridə iki nəfər öldürüb. Dostu, yemək yediyi adamın anasına söyləyib. Mənə də bu yaxınlarda bir bütün elə bax burdadır o hökm, cinayət işi gəlib, adamlar xahiş ediblər. O bir Füzuli İskəndərov vardı. Bəli. BT-nin şöbə müdürü, bəli. Arif Qaraşovun vaxtında. Bax, onun ölümü işinə görə, onun o xanımın qardaşları gəlmişdi. Hə, deməli, tanıyıram mən xanım. Nə idi onun adı, ay Allah? Mən də yadımda deyil. Füzuli İskəndərovun həyat yoldaşı. Mən indi anonsunu verirəm. O işlə mən tanış oluram. Mən deyəcəm sizə. Ermənistanlıdır. Kıstati yaxşı... Əvəz Ələkbərovun qohumudur. Yox. Əvəz Novruzovun da dinivalinəsidir. Qadın, məllimədir. Qadın Əvəz Novruzovun, içəridə Əvəz Novruzovun dinivalinəsidir. Onu bilmirəm. Bəli. Amma Əvəz Ələkbərovun qohum, bu Füzuli İskəndərovun da qohumudur və 16 il o qadına iş veriblər. Bəli. Füzuli İskəndərovu öldürən... Bütün günü ağlayır. Hər gün səhər açılandan axşam düşənə. Füzuli İskəndərovu öldürən adam tamam başqadır. Və böyük bir mafiya Rüstəm Usubovun başçılığında və təşkilatçılığında... Bəli, Rüstəm Usubovu qadının tutulmasında xüsusi xidmətləri olub. Qadın mənə danışıb tam cinayət işini. Hər şeyi də, hər şeyi kənara qoyublar. İzlər ortada. Hətta cinayətkarı öldürəni qadın görüb, özü öz gözlərinlə görüb, o da kameralara düşüb, bunu istintaq da bilir, hər şey fırladıblar və itiriblər, qoyublar, siliblər. Siliblər, qoyublar. Bəli, qadın boynuna. İskəndərovun həyat yoldaşının üzərinə ki, və uşağın. Sən eləyibsən, hə, qızınla deyəsən. Bəli. Onun üzərinə. Və ailədə böyük narazılıq yaranıb orada. Qızın anası ilə qızın arasında, böyük qızla ananın arasında çox böyük narazılıq var. Bax, yəni imtina eləyib. Ana qız anadan imtina eləyib tam o olaraq. O işin bütün bu cinayət işini Xalidə xanım. Xalidə. Bəli, Xalidə xanım. Bəli, Xalidə xanım. Hatırladım indi Xalidə. Deməli Xalidə İskəndərov. Bəli. Qardaşları gəlmişdi. Mən İstanbulda da məndən görüşdülər, burada da görüşdülər. Onlar da heyrətlər içərisindədirlər. Çox gecikiblər, artıq 6 ildir. Bəli. O xanım içəridə cəza çəkib. Bəli. Amma onun qurma bir iş olduğu və o qadını şərləndiyi haqqında deyilir. Yəni bu tip işlər, bax Şəmsə xan, bu işin içindəsən və sən bu işdən çox bu ümumiyyətlə o şeyləri görmüşük. Eldar Mahmudovun zamanında tutulanlar var. Böyük bir dəstə, düzdürmü? Nailə Quliyeva. Hakim olub, hə, bu şey, Hacı Məmmədovun həyat yoldaşı. Mən Hacı Məmmədovun hər yoldaşı artıq azadlıqdadır. Bəli. Mən çox istəyərdim onunla bir müsahibə götürəm, amma çox təəssüf ki, bir neçə dəfə cəhd eləmişəm. Məsələn, Nailə xanımın yaxşı müsahibəsi ola bilər. Yəni, gözü odlar görüb. Və mən bilirəm ki, Nailə xanım cəmiyyətə təqdim olunan kimi deyil. Tamamilə başqa, tamamilə özünün dünyası olan, iş dünyası heç olan, kimlə işi olmayan bir xanım. Mənəviyyatlı bir xanımdır. Sonra deməli Zakir Qararov getdi. Zakir Qararov insanları Şəmsi Səmədzadə başda olmaqla heç bir şeyə görə gəsən məndən 50-yə 50 işləyək deyibiş adamına cavabını alıb adamı ömürlük həbsə göndər. Düzməcə qurmaca cinayət işini yıxırlar adamın üstünə. Həmin o dedim Füzuli İskəndərovun həyat yoldaşı. Xalidə İskəndərov. Cinayəti açmaqdansa cinayəti bağlayırlar. Həyat yoldaşının üstünə qardaş, sən nə edirsən? Ondan sonra da nə bilim, mənə danışdılar, mən indi imkan çatdıra bilmirəm. Amma onların hamısını oxuyacam və o məsələlərin üzərinə gedəcəm. Bunların, bax, Rüstəm Usubov. Bunların... Bir zaman da onlar araşdırılacaq sizə, əmin eləyirəm. Bir zaman da Rüstəm Usubovun və Eldar Mahmudovun, Zakir Qaralovun apardığı imzası ilə həbs olunan sizlər, mənlər, en sayda insanlar, onların da cinayətləri yenidən araşdırılacaq. Bax, İnanın ki, olacaq. Deyil, bax, o adamların işi təzdən İnanın araşdırılmalı deyil. Olacaq. Sadəcə olaraq, biz siz necədir? Qadını qorxuzurlar. Qadın birinci mərhələdə gəlin etiraf eləyək ki, qadın orqan görəndə ev qadını. Orqan görəndə gedir qorxur. Aparıblar, qorxur, orada tutub saxlayıblar. Qorxur, aparıblar, orada tutub saxlayıblar. Sonra da deyiblər, qızını gətirəcəyik, nə bilim, övladını gətirəcəyik, nəvəni gətirəcəyik. Bəli. Yəni, o qadın deyir, sən Allah nə istəyirsiniz gətirin, qorxur.
qol çəkim, əl çəkim məndən, nə qızımı gətirin, nə oğlumu gətirin, nə heç kimi gətirin. Belə en sayda siyasilər də belə bantizmdə yadınızdadır mı? Qorxuzmuşdular ki, vacınızı gətirəcəyik, nəmi kimi gətirəcəyik. Elə o baxımdan da digər bir cinayətlər. Əgər cinayət adlandırmaq mümkündürsə. Yəni o baxımdan mən deyirəm ki, bizim o hüquq mühafizə orqanları əslində sosial ədalət deyirik, ictimai vicdan deyirik. Bu nə vaxt rahat olacaq? İctimai vicdan ona görə rahat olacaq ki, Rüstəm Usubovun imzaladığı qeyri-qanuni, qanunsuz işlər araşdırılsın. Və mən əminəm ki, o qızın, indi siz də tanıdınız, çox sağ olun, o Xalidə xanımı. Mən əminəm ki, o qızın qardaşları gəlib, mən görmüşəm da adamları. Yox, yox, elit bir adamlardılar. Belə, sadə, fağır, sakit. Normal rayon adamlar. Mən təsəvvür edin, o Füzuli İskəndərov deyildi ki, onun bu qədər əmlakı var, varı var, dövləti var. Bir əmlakı da bu yoldaşının adını olmayıb. Bəli. Öz həyat yoldaşının adını. Bəli. İndi siz kimlərsə gedəcək, 5 milyon, 6 milyon pul veriblər. Rüstəm Usubovdan, Zakir Qararovdan bəri. Adamı bir qadını tutublar, cinayətkarı qoyublar kənarda, bunu şəhərləyiblər, bunu salıblar içəri 16 il. Niyə? Niyə? Eldar Mahmudov, MT-in o Səyyid Dadaşbəyli işində 5-10 nəfər istedadlı, müxtəlif dillər bilən, özlərinin öz işləri olan adamları tut, oradan, buradan gətir. Yaxud Zülfüqarov qardaşlarında. Və yaxud da ki, Zülfüqarov qardaşlarını indi o bir iqtisadiyyat məsələsidir. Hə, onları da həbs elədilər, bir çox şeyləri elə onların da əlindən aldılar. Ya bu işlərin hamısı araşdırılmalı. Cəmaət Azərbaycanda biznes yatırmağa qorxur xarici dövlətlər ki, onsuz da pərən-pərən salacaqlar. Pərviz Paolo kimi, digər iş adamları kimi. Və Pərviz Paolo'nu dərgin saldılar. Sonra Benjamin Kakat var. Yevroşe firmasının prezidentiydi. Uzun illərdir fəaliyyət göstərirdi. 12 ildən çox Azərbaycanda fəaliyyət göstərən gözəl bir fransız firmasını çökürtdülər, aldılar əlindən. Adama yasaq qoyublar ümumiyyətlə ətir sahəsinə girməyə. Nə qədər qadın var? İndi bilirsiniz mi? 488. Amma məncə norma oranın 250. Deməli, 250, hələ sağ olsunlar. Əvəz bəy, yenə səsimizi eşitdilər. O iki mərtəbəli kravatları ləğv elədilər. Bizim heç olmasa o vaxt danışdıqlarımız öz nəticəsini gördü, təbii ki gördü. Paltar yuyan maşını filan qoydular. Paltar yuyan maşını qoydular, qab yuyan maşını qoydular. Duşlar çəkildi, gigiyen otağına duşlar çəkildi, otaqlar remont olundu. Ondan sonra, deməli, nə eləmişdilər? Otaqlarda əlavə təmizlik işləri apardılar. Otaqlar çox bərbat vəziyyətdə idi. Yəni, orada çox acınacaqlı bir vəziyyət idi. Onu aradan qaldırdılar və kravatları bir etaja saldılar. Bir etajdan ibarət oldu. Qadınlar yuxarı çıxmaqda cəza verir, birinə cəza verir, aparır, sadəcə cəza çəkmək. Cərimə təcridxanasına gətirir, çıxardır. Bu yana gələndə ikinci mərtəbəyə verir. 130 kilo adam ikinci mərtəbədən necə yatsın? 50 santimetr kravatda. Tərpənməyə qorxur ki, birdən yerə düşəcək. Çox, çox ibrətamiz hadisələrdir, çox maraqlı hadisələrdir. Mən güman edirəm ki, biz media olaraq, cəmiyyət olaraq, ictimaiyyət olaraq həbsxananı bir an belə unutmamalıyıq. Bir an həbsxanadakı insanları, onların taliyinlə maraqlanmalıyıq. Onların dərdlərini, onların cinayət işlərini elə lazım olarsa media, lazım olarsa hüquqşünaslar araşdırmalıdır. Onlar Gürcüstandan zəng edirlər dəfələrlə o Adna işində, Neft Akademiyası işində, o Fərda işində bir ömürlük dusta, məhkum olunan bir Rəna xanımın oğlu var. Bu tez-tez zəng edir. Məsələ, inanın ki, ona gəldi də, danışdı da. Heç bu Adna məsələsində, elə o əhatə dairəsində olan Fərdanın zənginə, telefonuna zəng edən kəndçilərini dördünü də tutublar, veriblər ömürlük. Bu adamların cinayətinə baxırsan, adamların özünlə söhbət edirsən, görürsən ki, bu boyda hadisələri sadəcə o telefondan dolma, o istintaqın o qeyri-obyektiv və səthi aparılması nəticəsində adamlara ömürlük həbs cəzası vermək olmaz. Və cinayət və cəza məsələlərini o qədər tarazlamaq lazımdır ki, cəzaların icrası məcəlləsini elə dəyişdirmək lazımdır ki, əgər içəridə, həbsxanada
Qoyun telefonları konturları da satsın, adam konturunu alsın. Digər dövlətlərdə olduğu kimi. Bəli. Mütləq bir otaq düzəldəcəksən. Orada da rəis tapşıracaq. Hüquqdan və qanundan dustağı cəzalandırmaq üçün istifadə edildi. Dəhşətli bir şey. Rəis əsəbləşəndə bizdə biri var idi. Möhtərəm bir Salih Seyidov. Əsəbləşəndə deyildi. Verməyin telefon. Telefonu bağlayın. Allah Allah. Ondan da gedəndə deyildi, qardaş, cəzaların icrası məcəlləsi iki dəfə demir. Gedin həftədə iki dəfə danışığınız qarşı. Hamamı bağlayın. Qardaş, hamamı necə bağlayaq? Biz hər gün hamama gedirik, deyildi, yox, cəzaların icrası məcəlləsi həftədə bir hamam verir, gedin işinizdən, gücünüzdən məşğul. Yəni, dustağı qanunla istifadə edib cəzalandırmaq olmaz bu Azərbaycanda var. Var. Amma sanki hər şey normal oldu, rəis buraxır, gündə onlarla, yüzlərlə adam telefona gəlir, gir, gündə 4 dəfə gir, 4 manatını ver, gir. Amma 4 dəfə girmək üçün özü çox az, hər dəfəsində 5 dəqiqə 3 manat verməlidir hər dəfə. Qadınlarda da deməli 13 manat. 12 manat. Deməli, misali Seyidov gene heç olmasa insaflı adam imiş. İndi mənə baxacaq, zaten hamıya da məndən şikayət edir. Yəni, mənə baxacaq, ya, düzündə deyim, deməli o oradan, o farizdən oradan çox vicdanlı adam olsa. O fariz da öyle vermirdi. Fariz 10 dəqiqəni verirdi 2 manata. Yəni, bütün məsələlərin hamısını gündəmdə saxlamalıyıq. Prezidentin diqqətində olmalıdır. Əflər tez-tez verilməlidir. İldə heç olmasa 4 əf verilməlidir. Əflər, əflərlə bağlı bir şey təklif eləmək istəyirəm, Əvəz bəy. Bu adda adamlar var. Məsələn, Əvəz Zeynallı imzası var bu ölkədə, məsələn. Bu ad yetərlidir. Bitir. Bu təşkilat adından yox, Əvəz Zeynallı öz adından müraciət edib kimlərinsə əf olmasını istəyə bilər. Bu şeylərə önəm verilsin. Valla, təşkilatları yaradıblar. Hər təşkilatın öz monopoliyası var. Hər təşkilatın öz haqqı var. O haqq çatmayanda əf üçün müraciət eləmirlər insanların əf üçün. O da hər şeylərdə siyasiləşdir. Haqq çatmayanda? Nə? Nə haqqı çatmayanda? Haqq da çatmayanda ki, məsələn, gəldinən ki, Şəmsiyyə bəylər qızı siyasi məhbusdur. Aha, bəli. Onun üçün pul para mı verilməlidir? Bəli, verilməlidir. Allah Allah, qulağımız neyəşdir? Yəni, bunları yığışdırmaq lazımdır. Vallahi, bir mənalı şəkildə yığışdırmaq lazımdır. Yəni, insanlar da, qoy ziyalılar da rahat qaydada müraciət elə bilsinlər. Onlara o haqq verilsin, o haqq tanınsın. Öz adımıza həmişə danışırıq, o da ağırlılar təklifdir. Bu məsələləri də müzakirə edib, ayrıca da prezidentə müraciət etmək olar. Amma mən dövlət aparatının çalışmasını, mexanizmin çalışmasını istəyirəm. Ombudsman aparatının çalışmasını, prezidentin yanında hüquq şöbəsinin çalışmasını, monitorik qrupunun çalışmasını istəyirəm. Milli Məclisdəki Hüquq Siyasət Komissiyasının çalışmasını. Bəli, Hüquq Siyasət Komissiyası, orada bir möhtərəm var, Əli Hüseynli. Mən buradan birbaşa Əli bəyə müraciət edirəm. Mümkünsə cəzaların icrası məcəlləsinin dəyişdirilməsini və ölkədə ziyalıların əfvlə və amnistiya haqları ilə bağlı prezidentə birbaşa müraciətini nəzərə alsınlar. Biz təkliflərimizi dedik, dustaqların məsələsi deyil, dustaqları buraxacaqlar. Bir Allah şücaətə rəhmətlik, şücaətə rəhmət eləsin. Bir təhər başını yozun ananı. Deyin, qırılacaq zülmün zənciri. Deyin, dustaqları buraxacaqlar. Qoy qəm bozartmasın üzün anamın. Deyin, qırılacaq zülmün zənciri. Bir təhər başını yozun anamın. O şeiri keşkə bilsəydim. O dəm gələcək. Mən o şeiri çıxardardım, burada oxuyardım. Həbsxanadakılar bizim qardaşlarımızdır, bacılarımızdır. Cinayəti çoxlarının cinayəti qurmadı, quramadı. Eldar Mahmudovun dönəmindən, Zakir Qaralovun dönəmindən, Rüstəm Qusubovun dönəmindən, o dönəm Azərbaycan üçün qara bir yaradır. Ona görə də o məsələ də gündəmdə olmalıdır. Əflər tez-tez verilməlidir, amnistiyalar tez-tez verilməlidir. Biz insanları cinayətkara çevirməməliyik. Biz insanları cəmiyyətə faydalı insana çevirməliyik. Əziz danışaçılar, çox maraqlı bir söhbətin sonuna gəldik. Müsahibimiz Şəmsiyyə bəylər qızı idi onunla. İnsanlığın bitdiyi məkanla söhbət elədik. Dirilər üçün qəbristanlıq deyilən yerlərdən, həbsxanalardan. Bizi bəyənməyə, paylaşmağa, izləməyə və bizə abunə olmağa davam edin ki, vaxtınız və vaxtınız hədər getməsin. Allah hər kəsin qapısını açıq eləsin. Amin.